Qax rayonunda ağır yol qəzası baş verib. Hadisə bugün səhər saatlarında qeydə alınıb. Ford markalı 36BB954 dövlət nömrə nişanlı mikroavtobus, Opel markalı 34BC299 dövlət nömrə nişanlı minik avtomobili ilə toqquşub. Qəza nəticəsində xeyli sərnişin xəsarət alıb. Qax Mərkəzi Rayon Xəstəxanasından verilən xəbərə görə, qəza nəticəsində 11 nəfər xəsarət alıb. Onların sırasında Zəyəm kənd sakinləri 25 yaşlı Xəzər Hacıyev, 17 yaşlı gənclər Qurban Qurbanlı, Samir Şükürzadə, Elton Kazımlı, 18 yaşlı Elmədin Məmmədli, 21 yaşlı Bəxtiyar Məmmədli, həmçinin Şəki rayon sakinləri 28 yaşlı Coşqun Məsimov, 35 yaşlı Samir Rəsulov və Elvin Yusifovdur. Avtomobil qəzası nəticəsində 11 xəstə daxil olmuşdur. Bunlardan 8 nəfəri ambulator xidmət göstərilib, evə buraxılmışdır. 3 xəstə, onlardan Məmmədli Elməddin Nəzəroğlu, Rəsulov Samir Rəhimoğlu, bir də Yusifli Elçin Mustafaoğlu vəziyyəti stasionar müalicəsinə cəlb olunub. Onların vəziyyəti orta ağırlıqdadır, stasionar müalicəsində yardım olunur. Maşın abi bana değdi, avay oldu. Gittim, birinci gittim, o bir gördüm ki, bezin odun, bezin yerine partiyi deşirdi de, akimiyatorunuz adına ayırdım, cemaatı çıxartdım. Üç nəfər, üç nəfər, o, Ford'da, üç nəfər onu çıxartdım, keçdim obsuna. Obsuna çıxartdım, onu bir fikir vermedim, bir de çıxartdım, bir de naparım. Heç nə keçdim olsun, olsun biri başının aynaya tərəf idi, bir de belə də barbatonu da çıxartdıq, o şofer qaldı, şoferdən biz zulümdən çıxartdıq. Xəstəxanaya skordan gəldim, mən heç nə qapı düşdü üstümə, yaralandım, gəldim xəstəxanaya. Xəstəxanadan bildirilib ki, qəza zamanı xəsarət alanların əksəriyyəti çağırışçılar olub. Onlar tibbi müayinədən keçməyə gedirlərmiş. Faktla bağlı araşdırma aparılır.